Xoş gördük, əziz tamaşaçılar. Kanal 5-in bugünkü qonağı Azərbaycan Demokratiya və İnsan Haqları İnstitutunun rəhbəri, hüquq müdafiətçisi Əhməd Şahidovdur. Əhməd Şahidov, Azərbaycan Demokratiya və İnsan Haqları İnstitutunun rəhbəri, hüquq müdafiətçisi. 31 avqust 1982-ci ildə Qax rayonundan anadan olub. Bakı Slavyan Universitetini bitirib. Filologiya üzrə fəlsəfə doktorudur. Biz Əhməd bəylə dünyada və Azərbaycanda insan hüquqlarının vəziyyəti, eyni zamanda hüquq müdafiəçilərinin bu istiqamətdə gördüyü işləri müzakirə edəcəyik. Xoş gəlmişsiniz Əhməd bəy. Sizi studiyamızda görməkdən şadıq. Minnətdaram dəvətinizə görə. Fürsətdən istifadə edib mən də Kanal 5 televiziyasına, sizin tamaşaçılarınıza uğurlar arzulayıram fəaliyyətinizdə. Bundan sonra Azərbaycan üçün daha böyük işlər görməyinizi arzulayıram. Çox sağ olun, təşəkkür edirik. Bəzi hallarda sizin deməli o konfranslarda olan görüntülərinizdən mən görmüşəm. Hətta sizin Azərbaycanın haqlı səsini çatdıran zaman zaldan sizin zorla çıxarılmasını tələb edirlər. Yəni onlar həqiqətən mi dözə bilmirlər siz onlara haqlı olduğumuzu sübut edəndə? Yəni artıq biz bunu 10 ildir ki bu istiqamətdə fəaliyyət göstəririk. Bu baxımdan ermənilər də, Ermənistan dövləti də bizim fəaliyyətimizi yaxından izləyir. Çünki bu iki ölkə arasında münaqişənin ən ağırlı, ən həssas məqamlarından biri də bu əsir və girovlarımızla bağlıdır ki, bu məsələni davamlı şəkildə hər dəfə qaldırırıq və bu baxımdan artıq belə deyək, müəyyən Ermənistanın müəyyən strateji institutlarının diqqət mərkəzindəyik. Hər zaman bizi bu kimi beynəlxalq platformalardan sıxışdırmağa, bizim çıxış haqqımızı məhdudlaşdırmağa çalışırlar. Ancaq biz buna baxmayaraq yenə öz fəaliyyətimizi davam elətdiririk və çox təəssüf doğuran his, məqam bundan ibarətdir ki, müəyyən hallarda Ermənistan tərəfi bizi çıxışımızı, imkanlarımızı məhdudlaşdırmağa çalışdıqları anlarda həm də bizim belə deyək də antimilli qüvvələrimizdən də bizə qarşı çox peşəkarcasına istifadə edirlər. Bəzən bizi xaricdə olan azərbaycanlı mühacirlərlə üz-üzə qoyaraq bizim həm vaxtımızı, həm enerjimizi, diqqətimizi alırlar. Mən xatırlatmaq istəyirəm ki, 2014-cü ilin sentyabr ayında ATƏT-in Varşavada keçirilən zirvə toplantısında belə bir arzu olunmaz hadisə ilə üzləşdik. Məndən öncə Avropa Arçaq Birliyi adlı bir qondarma rejimin nümayəndəsi çıxış edirdi və belə deyək, dırnaqarası Dağlı Qarabağ Respublikasını demokratik bir ölkə kimi təqdim eləməyə çalışırdı. Mən həmin şəxsdən sonra çıxışımı məhz Dağlı Qarabağ münaqişəsinə, Ermənistanın işğalçılıq siyasətinə yönəltdim və bu an qəribə bir hadisə baş verdi. Yəni, özünə jurnalist deyən Xədicə İsmail və onun təqribən 40-a yaxın erməni, gürcü və bir çox Avropa ölkələrindən olan dostları mənim arxamda bir səssiz aksiya keçirməyə cəhd elədilər və bəzi Leyla Yunusun, İlqar Məmmədovun, Emin Hüseynovun şəkilləri geyinmiş köynəkləri geyinərək, arxalarını mənə çevirərək sanki mənim çıxışıma bir etiraz, protest eləməyə çalışdılar. Həmin an zalda təqribən 600-650 nəfər iştirakçı var idi və hamının diqqəti məndə idi. Mən çalışdım ki, fikirlərimi toparlayım. Mənə biraz qəribə gəldi. Mən Dağlıq Qarabağ münaqişəsi ilə danışdığım anda Ermənistan işğalçılıq siyasətini ifşa eləyən faktları sadaladığım anda jurnalist Xədicə İsmail və onun 40-a yaxın belə deyək, tanışı mənim çıxışıma nədən etiraz edirdi. Mənə qəribə gəldi, amma yenə fikirlərimi toparladım, fikrimi sona qədər çatdırdım auditoriyaya. Sonradan həmin görüntülərə baxanda mən də bir ürək ağrısı keçirdim ki, nəyə görə belə deyək, bizim millətimizin bəzi nümayəndələri Avropa institutlarında elə bizim özümüzə qarşı, millətimizə qarşı, dövlətimizə qarşı bu cür savaş açırlar. Artıq belə deyək, illər keçdikcə buna alışmağa çalışmışıq. Çünki ondan sonra digər toplantılarda da 2015-2016-cı illərdə də istər Emin Hüseynov olsun, istər
Arzu Qeybullayeva olsun, hansı ki bu erməni qəzeti olan Agos qəzetində köşə yazarıdır, orada Azərbaycana qarşı qərəzli yazılar yazır. Onların zaman-zaman bizim fəaliyyətimizə, çıxışlarımıza mani törətmək cəhdlərini gördüm. Yəni, buna artıq alışmışıq. Biz, belə deyək, Azərbaycan dövlətinin maraqlarını, millətimizin, xalqımızın ağırlı məsələlərini Avropa tribunalarında qaldırdıqca bu cür antimilli şəxslərin də fəaliyyətinin bir qədər də aktivləşdiyini və Ermənistan tərəfinin də, Ermənistan diplomatlarının da onlarla çox yaxından təmasda olduğunu, sanki onları bizə qarşı yönləndirdiyini də şahidi oluruq. Biz daha güclü olmalıyıq, biz daha operativ olmalıyıq ki, çünki bizim belə deyək, Avropada rəqiblərimiz təkcə Ermənistan tərəfi deyil. Həm Azərbaycana qarşı qərəzli mövqe sərgiləyən, ikili standartlardan çıxış eləyən Avropalı diplomatlardır, bəzi Avropa ölkələrdir. Eyni zamanda həmin təəssüflə qeyd edirəm ki, elə bizim bəzi adını siyasi mühacir qoymuş bəzi soydaşlarımızdır ki, onların əsas fikri, məramı Avropada Azərbaycanın əleyhinə iş aparmaqdır. Azərbaycanın milli məsələlərini qaldıran şəxslərə qarşı müəyyən aşağılayıcı, qərəzli kampaniyalar, aksiyalar həyata keçirməkdir. Bu baxımdan biz yorulmuruq, fəaliyyətimizə davam elətdiririk. Sentyabr ayında növbəti dəfə Varşavaya səfərimiz gözlənilir, ATƏT-in zirvə toplantısı var. Orada da hər günün mövzusuna uyğun milli məsələlərimizi qaldıracağıq, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı, Ermənistanın işğalçılıq siyasətindən bağlı və xüsusən də Azərbaycanlı əsir və girovlarımızla bağlı məsələ qaldıracaq. Çünki bugün üçün çox aktual məsələdir. Bizim hələ də iki mülki girovumuz, Digəm Əsgərov və Şahbaz Quliyev erməni girovundadır. Bəli, mən açığı bundan bağlı sual verəcəkdim sizə. Həmin görüntülərdən qeyd etdiyim kimi biz izləyirik. Siz orada həm Dilqəmlə, Şahbazla bağlı, eyni zamanda müxtəlif tədbirlərdə Xocalı soyqırımı ilə bağlı deməli, foto şəkilləri göstərirsiniz və əlinizdə Xocalıya aid olan fotolar və Dilqəm Əsgərovun, Şahbazın deməli, fotoları əlinizdə orada iştirak edən, tədbirdə, konfransda iştirak edən şəxslərə göstərmək istəyirsiniz və onları çağırırsınız ki, ədalətli olsunlar. Belə bir zamanda, eyni bir konfransda bizim mühacir biznesinin qurbanları olan və mühacir müxalifəti adı altında Azərbaycana qarşı qarayaxma kampaniyası aparan şəxslər də var. Təsəvvür edirik, siz orada hansı hissləri keçirirsiniz? Siz vətən dövlət üçün orada çıxış edirsiniz. Onlar isə kim üçün işləyirlər? Çox həssas məsələdir. Bunu mən ürək ağrısıya qeyd edirəm. Çünki öz gözlərimlə görmüşəm, öz təcrübəmdə bunu yaşamışam. Bilirsiniz ki, Azərbaycanlı mülki girovlar, Digəm Əsgərov, Şahbaz Güliyev hələ 2014-cü ilin iyul ayının 11-də öz dədə-baba torpaqlarını ziyarət etmək üçün hal-hazırda işğal altında olan Kəlbəcər rayonuna səfər edərkən qeyri-qanuni olaraq girov götürüldülər. Onlar üzərində qeyri-qanuni bir şou məhkəmə keçirildi və Digəm Əsgərov ömürlü, Şahbaz Güliyev 22 müddətin azadlığından məhrum edildi. Artıq 5 ildən artıq bir müddət keçir. Bu 5 il ərzində bütün mümkün platformalarda, ATƏT olsun, Avropa Şurası Parlament Assambleyası olsun, BMT-nin Cenevrə ofisi və digər nüfuzlu təşkilatlarda biz bu məsələni həm çıxışlarımızda qaldırmışıq, bu ilə bağlı side eventlər, tədbirlər təşkil eləmişik. Hətta 2017-ci ilin sentyabr ayında mən Digəm Əsgərovun oğlu, Kürdoğlu Əsgərovu da özümlə ATƏT-in Varşavada keçirilən zirvə toplantısına apardım. Orada 500-dən artıq diplomat qarşısında Kürdoğlu Əsgərov çıxış elədi. Bir zərə çəkmiş ailənin nümayəndəsi olaraq atası barədə belə bir qədər də emosional çıxış elədi və bütün mümkün reallıqları, üzləşdikləri faciəni, işgəncəni çatdırdı həmin diplomatlara. Və məhz həmin çıxışdan sonra Qırmızı Xaç Komitəsi Dilqəm Əsgərovdan artıq hər ay məktub və foto və video görüntülər gətirməyə başladı. Bu proses təqribən bir 3 ay davam elədi və noyabr ayının 1-dən 2017-ci noyabr ayının 1-dən yenə də Dilqəm Əsgərovdan heç bir məlumat yoxdur. Biz bu məsələni hər dəfə beynəlxalq təşkilatlarda qaldırırıq. Artıq 1 il 8 aydır ki, Dilqəm Əsgərovdan heç bir məlumat yoxdur. Bu məsələni hər dəfə biz qaldıranda təbii ki, zalda biz tək olmuruq. Azərbaycan diplomatları da olur, onlar da hər zaman bizə dəstək verirlər, bu məsələni qaldırırlar və o dediyiniz şəxslər ki, özlərinə siyasi mühacir
adı qoyublar. Onlar da iştirak edirlər. Onlar da bizim fəaliyyətimizi yaxından izləyirlər. Hətta bir ay bundan öncə iyunun 25-də Fransanın Strasburg şəhərində Avropa Şurası Parlament Assambleyasının yay sessiyası çərçivəsində Azərbaycanın Aşbadakı rəsmi nümayəndə heyətinin təşkilatçılığı ilə belə bir geniş tədbir keçirildi. Sırf Dilgən Əsgərov və Şahbaz Güliyev ilə bağlı Aşbada və Aşba üzvləri də həmin tədbirdə iştirak edirdilər və orada zaman-zaman Azərbaycana qarşı fəaliyyət göstərən bəzi siyasi mühacirlər artıq bunu sizin çox gözəl qeydləndiniz, biznesə çevirmiş və bunu bir həyat tərzinə çevirmiş şəxslər də iştirak edirlər. Emin Hüseynov, Mehman Hüseynov, İlqar Məmmədov, digərlər də iştirak edirlər. Təqribən 2 saatlıq bir tədbirdə biz vətəndaş cəmiyyətinin üzvləri Dilgən Əsgərov və Şahbaz Güliyev ilə bağlı çıxışlar elədik. Azərbaycan Aşbadakı nümayəndə heyətinin sədri cənab Səməd Seyidov, Azərbaycan Avropa İnsan Haqları Məhkəməsindəki nümayəndəsi cənab Çingiz Əsgərov və digər rəsmi şəxslər bu barədə çıxışlar elədilər və Aşba üzvü olan digər ölkələrdə olan deputatlar da bu məsələni qaldırdılar və iki mülki şəxsin artıq 5 ildir ki, erməni girovluğunda olmasının yol verilməz olduğunu bir daha təsdiq edilər. Maraqlı məqam nədən ibarət idi? Həmin zalda İlqar Məmmədov əyləşmişdi, Emin Hüseynov əyləşmişdi. Onlar da gedən müzakirələri izləyirdilər. Sanki bir sarkazmla, bir gülüşlə, belə bir gülüş ritorikası ilə izləyirdilər. Nəinki heç bir çıxış eləmədilər. Hətta sadəcə bu mövzunun onlara aidiyyatı olmadığı kimi bir özlərini davranırdılar və mən bir hüquq müdafiəsi kimi bu məsələ ilə bağlı çıxışım zamanı Avropanın bəzi institutlarını ikili standartlarda itham elədim. Onların zaman-zaman bu məsələdə münasibətdə üç meymun siyasətini yürütdüyünü bildirdim. Eyni zamanda həmin şəxslərə də xitab elədim ki, siz də bu ölkənin vətəndaşsınız, siz də özünüzə demokrat adı vermişsiniz, amma bütün mümkün çıxışlarınızda Azərbaycan əleyhinə şər böhtan iftiralar yağdırırsınız. Bu məsələ, girovlar məsələsi Azərbaycanın milli məsələsidir. Azərbaycanda 7-dən 77-yə qədər siyasi əqidəsindən asılı olmayaraq, sosial mənsubiyyətindən asılı olmayaraq hər bir şəxsiyə birbaşa aidiyyatı olan, hər bir şəxsi düşündürməli olan bir milli məsələdir. Siz nə üçün bu məsələ barədə danışmırsınız? O zaman İlqar Məmmədov, Emin Hüseynov heç bir cavab vermədilər və belə deyək, zalı tərk etməklə bir növ etiraz elədilər və bu münasibət artıq illərlə davam edir. Yəni, bunun səbəbini soruşsanız, dəqiq deyə bilməsəm də təxmin eləyə bilərəm ki, çünki bu qüvvələri maliyyələşdirən konkret institutlar var, konkret donor mərkəzləri var ki, istər nə də olsun, istər digər təşkilatlar sorusu olsun, onların həmin şəxsləri maliyyələşdirən zaman qoyduqları müəyyən öhdəliklər var, müəyyən şərtlər var ki, bu da nədən ibarətdir? Azərbaycan dövlətinə qarşı, Azərbaycanda mövcud siyasi iqtidara qarşı bütün cəhbələrdə, belə deyək, savaş açmaq, onların hətta uğurlarını belə tənqid eləmək, gözdən salmaq, Azərbaycanın artan iqtisadi siyasi qüdrətini zəiflətmək, gözdən salmaq, nüfuzdan salmaq, çalışmaq ki, bu beynəlxalq idman və musiqi yarışlarının Azərbaycanda keçirməsinin qarşısı alınsın. Yəni, bu kimi, belə deyək, antimilli bir plan əsasında hərəkət edən şəxslər təbii ki, əsir və girovlarla bağlı hər zaman susurlar. Susurlar, çünki növbəti rübdə, növbəti ildə onlar bir daha həmin donor təşkilatlarından yardım almaya bilərlər. Və bu onların güyə ultra-demokrat bir şəxs kimi imiclərinə kölgə sala bilər. Onlar növbəti hesabat ilində maliyyə yardımından məhrum ola bilərlər. Bu baxımdan onlar heç bir zaman Dağlıq Qarabağ münaqişəsi barədə danışmırlar. Onlar heç bir zaman Azərbaycanlı qaçqın və məcburi köçkünlər, əsir və girovlarımız bağlı danışmırlar. Amma paralel sesiyalarda, paralel otaqlarda, belə deyək, hətta ən xırda məsələlərlə bağlı, inandırım sizi, idman yarışları ilə bağlı da Azərbaycana qarşı gərəzli kampaniya aparılır. Xatırlayırsınız da, may ayının 29-unda Bakıda böyük bir idman bayramı keçirildi. UEFA Çempionlar Liqasının final matçı Bakıda keçirildi, Arsenal Chelsea üz-üzə idi. Bu sırf bir idman yarışıdır. Bunun heç bir siyasətə, heç bir
politikaya, diplomatiyaya aidiyyat yoxdur. Bu bir idman yarışıdır və idman fanatları bunu Bakıda minlərlə, on minlərlə idman həvəskarı azarkeşi bunu Bakıda qeyd elədi. Amma Böyük Britaniyanın Amnesty International təşkilatı var ki, hələ aprel ayından başlayaraq Azərbaycana qarşı qərəzli bir kampaniya başlatdı və güya Azərbaycanın paytaxtı Bakı dünyanın təhlükəli şəhərlərindəndir kimi bir kampaniya başladı. O zaman da biz mən elə Londonda səfərdə idim, orada da Böyük Britaniya parlamentində görüşlərimdə də bildirdim ki, dünyanın təhlükəsiz şəhərlər reytingi var. Hər il bu reyting açıqlanır, həmin ölkələrdə baş verən ictimai-siyasi qanun pozuntuları, ictimai əsasın pozulması, terror aqları və digər göstəricilər əsasında World Safe Ranking deyə bir beynəlxalq reyting cədvəli var ki, 2018, hər ilin sonunda bu cədvəl açıqlanır və 2018-ci ildə 200 şəhər arasında Bakı 50-ci yerdə qərar tutub. Və maraqlı cəhət bundan ibarətdir ki, Böyük Britaniyanın Cardiff, Belfast, Liverpool və digər şəhərləri Bakıdan sonraki yerləri tutublar. Yəni, Bakı həmin şəhərlərdən daha təhlükəsiz sayılır. Bakı bugün həmin cədvələ mən əsaslandıram, çünki həmin cədvəli tərtib eləyən də elə Böyük Britaniya şirkətidir. Həmin cədvələ əsasən Azərbaycan paytaxtı Bakı, Moskva, Sankt-Peterburq, New York, Oslo, Budapest, Polşanın paytaxtı Varşava və digər qabaqcıl Avropa ölkələrindən daha təhlükəsiz şəhərlər siyasına aiddir və belə bir reyting cədvəlini nəzərə almadan sadəcə havadan götürülmüş bir informasiyalar əsasında Bakını təhlükəli şəhər adlandırmaq əslində rəsmi Bakıya qarşı, belə deyək, Azərbaycan dövlətinə, Azərbaycan iqtidarına qarşı bir qərəzli bir savaşın nəticəsidir. Nəyə görə? Çünki Bakı artıq son illər ərzində bir çox nüfuzlu beynəlxalq tədbirlərə, idman yarışlarına ev sahibliyi edir. Yəni, onlar artıq qıcıqlanırlar. Nəyə görə on minlərlə turist məhz Bakıya gəlməlidir? Onlar Bakının turizm potensialını inkişaf etdirəcəklər. Azərbaycan artıq regional deyil, artıq dünya miqyasında iqtisadi, siyasi, mədəni mərkəzə çevrilir. Təbii ki, biz inkişaf etdikcə, bizim iqtisadi, siyasi potensialımız artdıqca bu, ən müxtəlif cəbhələrdən bizə qarşı yönələn bu savaşlara hazır olmalıyıq. Bəli. Və bu savaşlar zamanı da bizim qarşımıza kimləri çıxardırlar? Hal-hazırda Avropada, belə deyə, özlərini siyasi mühacir adlandırıq həmin şəxslər. Onların bir ikisini biz Avropa institutlarında görürük. Yəni, mən onları da çox zəif adlandırıram və onlara bir, necə deyim, yazığım gəlir o insanlara. Onların barmaqla sayılacaq bir neçə nəfəri Avropa institutlarında bizim qarşımıza çıxa bilirlər. Yerdə qalan böyük əksəriyyət, belə deyək, sosial şəbəkələrin onlara verdiyi imkanlardan yararlanıb, bir balaca otaqda kamera qarşısına keçib, belə deyək, əxlaqdan, ədəbdən, ərkandan uzaq, belə küçə jarqonları ilə, yəni böyük-kiçik nəzərə almadan, qadın, yaşlı nəzərə almadan küçə jarqonları ilə Azərbaycan dövlətini nüfuzdan salmaq, belə deyək, öz aləmlərində güya Azərbaycanda ictimai-siyasi sabitliyi pozmağa çalışırlar, amma inanırım sizi həmin şəxslərə elə onların özləri səviyyəsində olan, onların özləri intellektində olan şəxslər baxırlar, onların elə bir geniş sosial bazası da yoxdur. 1000-2000 nəfər həmin videonu izləyər, izləməz. Nəzərə alaq ki, Azərbaycanda 10 milyon vətəndaş yaşayır və bu vətəndaşlarımız da artıq bu inkişafı görürlər. Görürlər ki, Azərbaycanda təqribən hər ay müəyyən müxtəlif tədbirlər keçirilir. Azərbaycan artıq təkcə Cənubi Qafqazın deyil, artıq dünyanın inkişaf eləmiş ölkələrindən birinə çevrilir. Bu da təbii ki, Azərbaycan dövlətinin və onun başçısı Cənab İlham Əliyevin artıq son 16 ildə apardığı uğurlu həm daxili, həm də xarici siyasətin nəticəsidir ki, Azərbaycan bugün bir çox beynəlxalq layihələrə ev sahibliyi edir. Təsəvvür edin ki, Bakı-Tiblisi-Ceyhan, Bakı-Tiblisi-Kars, Bakı-Tiblisi-Axalqalaki, Bakı-Tiblisi-Ərzurum və digər beynəlxalq layihələr məhz rəsmi Bakının iradəsi ilə həyata keçirilir. Bugün, belə deyək, ABŞ-la dünya rəqabətinə girən Çin hökuməti də, Çin dövləti də anlayır ki, bir kəmər, bir yol layihəsi məhz Azərbaycanın ərazisindən keçərək Avropaya və oradan da digər ölkələrə çatmalıdır və bu baxımdan rəsmi Bakının
əhəmiyyətini anlayırlar, Azərbaycan dövləti ilə hesablaşırlar. Azərbaycan artıq təkcə regionda deyil, dünyada, uzaq Avropada belə bir çox enerji layihələrinin əsas müəllif olan ölkələrindən birinə çevrilir. Təbii ki, bu bizim uğurumuzdur, bu Azərbaycan dövlətinin uğurudur. Biz daha da yüksəldikcə, uğurlarımız artdıqca bizi qəbul eləməyən, bizimlə rəqabətə girməyə cürət eləməyən və bizi belə deyək də, lori dildə desək, bizi bu bazardan sıxışdırıb çıxarmağa çalışan beynəlxalq güclər artacaq. Təbii ki, Amnesty International-ın yerləşdiyi Böyük Britaniya ciddi bir ölkədə artıq rəsmi London, belə deyək, Bakını özünə rəqib bilirsə, Avropanın bir çox qabaqcıl ölkələri Azərbaycanı özünə rəqib bilirsə, bundan heç də qorxmaq, çəkinmək lazım deyil. Bu bizim uğurumuzdur. Uğurumuzdur ki, Azərbaycan Avropanın qabaqcıl ölkələri ilə rəqabət aparır və bu cür ölkələrin müəyyən beyin mərkəzləri, institutları bizi gözdən salmağa çalışırlar və bu gözdən salma kampaniyasında belə deyək, təəssüflər olsun ki, elə bizim öz bəzi həmvətənlərimizdən istifadə edirlər. Buna baxmayaraq, Azərbaycan bu yolda mətin addımlarla addımlayır. Həm Azərbaycan dövləti olaraq, həm Azərbaycanın siyasi iqtidarı, müəyyən mətbuat nümayəndələri, vətəndaş cəmiyyəti olaraq bizlər də hər zaman milli məsələlərdə bir komanda şəklində fəaliyyət göstərməyə çalışırıq. Hələ uğurlarımız artdıqca bizi daha çox belə deyək, rəqiblər gözləyəcək, savaşlar gözləyəcək. Ona görə biz hər zaman hazır olmalıyıq. Bəli, doğru. Siz çox geniş məlumat verdiniz. Mən konkret olaraq bir məqamı demək istəyirəm və mənim üçün şəxsən çox maraqlıdır bu məqam. Bu cür mühacir biznesinin qurbanları olan şəxslər niyə belə təlxəhli edirlər? Yəni, bunları nə vadar edir ki, bu cür təlxəhli eləsinlər? Onlara həqiqətən də o maliyyə qarşılığında, hansısa lobbilərin sponsorluqları qarşılığında bunları edirlərsə, mən hesab edirəm ki, onlar Azərbaycana gəlib, Azərbaycanda vətəndaş cəmiyyətinin nümayəndələri olaraq, dövlətdən və dövlətin yaratdığı qurumlar var ki, hansı qrantlar verirlər. Həmin qrantlardan yararlansınlar və Azərbaycanın haqq səsini, Xocalı soyqırımı haqqında və digər bizim uğurlu məsələlərimizi, uğurlu işlərimizi təbliğ etməklə bağlı olsun, bunları təbliğ etsinlər. Eyni zamanda da ən böyük problemimiz olan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi və onun problemləri, onun həlli yolları ilə bağlı işlər görsünlər və sizin kimi gedib beynəlxalq təşkilatlarda ölkəmizi təmsil etməyə çalışsınlar. Yəni, həqiqətən mi bu pul qarşılığında, maliyyə qarşılığında belə addımlar atırlar, atmaq olar? Siz çox doğru qeyd edirsiniz. Avropada bugün, belə deyək də, siyasi sığınacaq almış və ya siyasi mühacir həyatı yaşayan insanların bir çox növə bölərdim mən. Onların bir hissəsi əslində Azərbaycanda özlərini ifadə edə bilməyən insanlardır və onlar bugün Avropaya üz tutmaqla eyni zamanda müəyyən problemlərlə üz-üzədilər. Nə də o problem? Birinci, Avropa cəmiyyətinə inteqrasiya olunmamaq problemi. Çünki hər hansı bir Avropa ölkəsi, Almanya olsun, Fransa olsun, İtaliya olsun, O cəmiyyətə inteqrasiya olmaq üçün birinci növbədə sən həmin ölkənin dilini bilməlisən, tarixini, coğrafiyasını bilməlisən və bundan sonra həmin cəmiyyətdə özü və yer tutmağa çalışmalısan ki, bir çox mühacirlərin intellekti, potensialı, təşkilatçılıq bacarığı və digər imkanları buna yol vermir. Ona görə onlar özlərini ifadə eləmək istəyini ancaq sosial şəbəkələrdə tapırlar. Yəni, 10 illər boyu Almaniyada yaşayan bəzi şəxslər var ki, onlar heç bir zaman Almaniya cəmiyyətində, Almaniyanın hər hansı bir bayramında, tədbirində, Almaniyanın hər hansı bir dövlət və ya hökumət qurumunda və ya vətəndaş cəmiyyətində bir dəfə belə görüş keçirməyiblər. Bəlkə də onlar yəni, buna cəhd eləyiblər, alınmayıb. Çünki sən ən azından onların dilini bilməlisən, səni Avropa cəmiyyəti də qəbul eləməlidir. Onlar heç Avropa cəmiyyəti də qəbul eləmir. Onlar son çıxış yolu olaraq sosial şəbəkələrdə Azərbaycan dövlətinə qara yaxmaqla məşğuldurlar. Bu bir qrupdur. Digər bir qrup bunu artıq biznesə çevirib, belə deyək. Yəni, iyrənc səslənsə də bunu biznesə çevirib, saxta sənədlərlə, güya Azərbaycanda müəyyən təzyiqlərə məruz qalmış kimi saxta sənədlər təqdim eləməklə, həmin insanları yalançı vədlər verməklə Avropaya
daşınmasına, orada belə deyə Avropada sığınacaq almalarına, saxta yollarla viza əldə eləmələrinə bu işlərlə məşğuldurlar. O da bir biznesdir. Yəni zaman-zaman biz müəyyən siyasi partiya fəallarının ifşa olunduğunu da görürük, müəyyən səs yazıları, müəyyən paylaşımlar da görürük ki, onlar artıq bu bir-birini ifşa edirlər. Yəni bu məsələdə saxta sənədlər düzəltmək, kiminsə hansısa bir mitingdə uzaqdan bir şəkil çəkdirib özünü siyasi fəal kimi qiymətləndirmək və bu bəlkə də 5-10 il bundan əvvəl bu manevrlər işləyirdi Avropada, amma artıq Avropa ölkələri də onların miqrasiya təşkilatları da bunu anlayırlar ki, bu eyni ssenari üzrə, eyni məkanlarda, eyni möhürlə, eyni imza ilə yüzlərlə insan gəlirsə, burada saxtakarlıq var. Yəni ki, onların da artıq biznesi ifşa olunmaq üzrədir. Digər daha belə deyək də, daha bizim beynəlxalq təşkilatlarda gördüyümüz siyasi mühacirlər var ki, onlar hələ bu mühacirlərin belə deyək ən üzdə olanlarıdır. Onlar artıq konkret beynəlxalq təşkilatlardan, donor təşkilatlardan maliyyə almaqla Azərbaycana qarşı bu savaşı daha belə deyək ciddi səviyyədə həyata keçirirlər. ATƏT-də, Avropa Şurasında, BMT-də, digər təşkilatlarda onlar bizlərin qarşısına çıxıb, bizim dediklərimizi belə deyək, yalanlamağa çalışırlar Azərbaycan dövlətinə qarşı. Ən təhlükəlilər də olardı, mən sizə deyərdim ki, onları çünki Avropa institutları ilə müəyyən təmasları var, əlaqələri var ki, biz Avropa Şurasında əsir və girovlarla bağlı məsələ qaldıranda Emin Milli, Emin Hüseynov, İlqar Məmmədov orada tamam başqa istiqamətə diqqət yönəldirlər. Yəni, onlar həm də bizim əziyyətimizi yarısını, belə deyək, heç endirməyə çalışırlar. Mani olmağa çalışırlar. Bəli, mani olmağa çalışırlar. Bir də görürsünüz, biz girovlarla bağlı müəyyən tarixdə, müəyyən saatda tədbir keçirik. Həmin tarixdə, həmin saatda onlar qonşu bir zalda. Bu artıq düşmənçilikdir. Bunu bəlkə də heç erməni diplomatları belə eləmirlər. Üzr istəyirəm, siz onu təsadüf mü sayırsınız? Xeyr, yəni bu bir dəfə təsadüf olar, iki dəfə, amma hər zaman həm ATƏT-in Viyana, Varşava toplantılarında, həm Aşbada, Strasburqda keçən toplantılarda eyni gündə, eyni saatda 2 nömrəli zalda biz tədbir keçiriksə, 5 nömrəli zalda həmin şəxslər tədbir keçirik. Və bu, yəni bir növ Avropalı deputatların diqqətini ora cəlb eləmək, bizim dəvət edəcəyimiz auditoriyanı ikiyə parçalamaq, bununla da Azərbaycanla bağlı ikinci bir mövqeyi ortaya qoymaqla əslində ən təhlükəli şəxslər onlardır. Hə. Digər insanları isə mən belə deyək, siyasi bu mühacir alverinin siz çox doğru qeyd elədiniz, qurbanları kimi adlandırıram. Onların çoxu Avropada gözəl həyat axtarışındadır. Bəlkə gedirlər, sonradan peşman olurlar. Onlardan bu yaxınlarda mən bir gənc xanımın özünə intihar elədiyi xəbərini eşitdim. Hə. Almaniyada onu deportasiya eləyən zaman. Yəni mən ona görə elə sizin studiyadan, fürsətdən istifadə edib həmin şəxslərə müraciət eləmək istəyirəm ki, Azərbaycan həmin ölkələrdən daha gözəl şəraiti olan, yaşamaq üçün daha gözəl şəraiti olan bir ölkədir. Heç bir ölkədə işləməyən, əlini ağdan qaraya vurmayan şəxsə belə deyək, yəni şərait yaradılmır. Almaniya olsun, digər inkişaf eləmiş ölkələr olsun, orada belə siz müəyyən faydalılıq əmsalınızı göstərməlisiniz, müəyyən iş ortaya qoymalısınız, həmin ölkənin dilini bilməlisiniz, daha sonra sosial həyata inteqrasiya olmalısınız, cəmiyyətdə özünüzə yer tutmalısınız ki, həmin ölkə sizi qəbul eləsin. Yəni, ona gözlənilmədən bir ildən, iki ildən sonra sizi gecənin bir anında polislər gəlib götürüb deportasiya eləyə bilərlər. Bu, yəni, Avropada xoşbəxt həyat axtarışı ilə gedən insanların bir çoxlarını mən o dediyiniz siyasi mühacir biznesinin qurbanları kimi görürəm. Əsas günahkarlar isə onları bu yola çəkənlər, onların bu hisslərindən, onların bu istəklərindən özlərinə siyasi biznes quranlar, quran şəxslərdir ki, onlar da zaman-zaman sosial şəbəkələrdə aktiv görünməyə çalışırlar ki, Avropanın hüquq mühafizə orqanları, Avropanın miqrasiya təşkilatları onların burada hansısa bir dırnaqarası fəaliyyət göstərdiyini görsünlər. Həmin o video çıxışları, həmin o dediyiniz şəxslər ki, hər gün demək olar ki, canlı yayında, istər YouTube, istər Facebookda olsun, canlı yayıma çıxıb, belə deyək, təlxəkli eləyirlər, küçə söyüşləri ilə, jargonlarla, bunlar özlərinə diqqət cəlb eləməyə çalışır və həmin videoları daha sonra
yaşadıqları, sığınacaq aldıqları ölkənin hüquq mühafizə orqanlarına, miqrasiya idarəsinə təqdim edirlər ki, baxırsınızmı bizim videolarımıza 5000 nəfər baxdı, 10000 nəfər baxdı. Biz artıq Azərbaycanda güya da ictimai siyasi vəziyyətə nəzarət eləyə bilirik. Biz sizin üçün lazımlıq insanıq. Bizim burada oturma iznimizi, qalmaq iznimizi daha bir il uzadın. Bu yollarla özlərinə belə deyə öz mövcudluğunu şərtləndirməyə çalışırlar. Bu kimi fəaliyyətləri də biz zaman-zaman görürük. 5 il əvvəl bu kimi fəaliyyətlə məşğul olan şəxslər indi yoxdular. Ya özləri düz yola gəliblər, ya onları görüblər ki, bu bir perspektivsiz bir fəaliyyətdir. Bugün artıq yeni-yeni simalar ortaya çıxır. Onların da fəaliyyəti, inandırım sizi, 2-3 il davam edəcək. Onlar da görəcələr ki, onlara heç kim inanmır Azərbaycanda. Bu yolla nəyəsə nail ola bilməyəcələr. Çünki Azərbaycan dövləti, Azərbaycan hökuməti hər ay yeni ictimai, siyasi, sosial islahatlar paketi həyata keçirir. Demək olar ki, cəmiyyətin bütün təbəqələrində təmsil olunan insanlar bu islahatları öz şəxsi həyatlarında hiss edirlər, istər maaşlarında, istər təqaüdlərində, istər minimum əmək haqqında bu hiss olunur. Azərbaycan dövləti həm sosial siyasətlə uğurla həyata keçirir, həm ictimai siyasi vəziyyət stabildir. Bugün Azərbaycanda hüquq mühafizə orqanları çox peşəkarcasına fəaliyyət göstərir və ictimai asayiş var ki, bütün bu uğurların nəticəsidir ki, artıq Avropa İdman və mədəniyyət təşkilatları, beynəlxalq təşkilatlar bu yarışların, bu festivalların məhz Bakıda, Azərbaycanda keçirməsinə qərar verirlər ki, bu da Azərbaycanın artan beynəlxalq nüfuzundan xəbər verir, Azərbaycanın stabil, təhlükəsiz bir ölkə olmasından xəbər verir, həm də Azərbaycana 10 minlərlə turist axınına gətirib çıxarır ki, bu da bizim dövlət büdcəmizə əlavə gəlir deməkdir, yeni iş yerlərinin Azərbaycanda bugün 10 minlərlə bir könüllülük hərəkatı başlayıb ki, bizim gənclərimiz həmin könüllülər dəstələrində təmsil olunurlar. Bu da onların gələcəyi üçün, gələcək kariyerası üçün çox böyük perspektiv verir. Çox sağ olun, Əhməd bəy. Studiyamıza gəldiniz və çox maraqlı söhbətlər elədik. Əziz tamaşaçılar, qeyd edim ki, bugünkü qonağımız Azərbaycan Demokratiya və İnsan Haqları İnstitutunun rəhbəri, hüquq müdafiəçisi Əhməd Şahidov idi.